Da'vatuhu sallallahu aleyhi ve sellem li Hüseyin valide İmran radıyallahu anh. Aziz kardeşler, bildiğimiz gibi İmran İbni Hüseyin diye bir sahabe var. Allah onunla razı olsun. Bütün sahabeler kimi mübarek bir insandı o İmran İbni Hüseyin. Nispeten tanınan bir sahabedi. Resulullah sallallahu aleyhi ve sellem onun atasını davet edir. Görək necə davet edirdi. Ahraca İbn Huzeyme an İmran İbn Halid İbn Tuleyk İbn Muhammed İbn İmran İbn Hüseyin qal. Haddesen Ebi an Ebihi an Cedd. Bunun için bize rivayet ediyoruz kardeşler. Həmin İmran İbn Hüseyin'in nevesi neçesi bu böyle bir şey. Demek deyim da İmran İbn Hüseyin'in oğlu nevesi neticesi kötücesi. İmran İbn Hüseyin'in kötücesi. Deyir ki, bana atam, ona onun atası, ona da onun babası. Dedi ki, enne Qureyşen cəət iləl Hüseyin. Qureyş qəbiləsi Hüseyin'in yanına geldi. Adamın adı Hüseyin'di. Ve kənət tuazzimuhu. Yani Hüseyin dediğimiz adam da Qureyş'in yanında hürmet sahibi, sözü geçen bir adamdı. Fekalu lehu. Ve amin Hüseyin'e dediler. Kellim lene hazer racul. Fe inne yedkur alihatena ve yesubbuhum. Bu İmran'ın atası Hüseyin'e dediler ki, git bir o adamla danış. Bizim ilahlarımıza sür. Bizim ilahlarımız hakkında ileri geri danışır. Fecâ'u ma'hu hatta celasu qariben min babin nebi sallallahu aleyhi ve sellem. Ve bununla diye beraber geldiler. Yani Hüseyin'le beraber geldiler. Resulullah sallallahu aleyhi ve sellemin evinin yanında öyle bir yerde oturdular. Şimdi kulak asacaklar. Ve kulak asırlar. Yani Resulullah sallallahu aleyhi ve sellemin kapısının ağzında oturup kulak asırlar. Fekale. Avsi'uli şeyh. Ve Resulullah sallallahu aleyhi ve sellem de dedi ki şeyhe bir yer açın, yer düzeldin. Ve İmran ve ashabuhu mutevafirun. Oğlu İmran da ve diğer ashabı da Resulullah sallallahu aleyhi ve sellem'in ashabı da değil yanındadırlar. Fekale Hüseyin. Artık oğlu iman eliyip. Ama Hüseyin iman elemiyip. Mâ hâzellezi belâgana anka enneke teşdimu âlihetena ve tezkuruhum. وَغَدْ كَانَ أَبُوكَ حَس۪ينَ Deyir, nedir sen deyir, böyle danışırsan, bu ilahlarımıza söğürsen, onları ileri geri hakkında danışırsan, atan öz ilahlarına bağlı adam mıydı? Bunu kime deyir? Resulullah'a derezler. وَخَيْرَ ve yakşı bir adam mıydı? Yani öz düşüncelerine göre değil ki ilahlarına bağlı, ata babasının dinine bağlı adamıydı. Yaxşı adamıydı. Fekale. Resulullah deyir, dedi. Ya Hüseyin, inne ebi ve ebeke finnar. Ya Hüseyin, kem te'budu min ilah. Dedi ki, ey Hüseyin. Hüseyin. Hüseyin yok Hazer. Hüseyin başka adı. Hüseyin'di bunun adı. Dedi ki, ey Hüseyin, atam da atan da cehennemde. Sonra soruştu ki, neçə ilaha ibadet edirsən? Qala, səb'an fil ard və vahidən fil səmə. Dedi, yedisi yerdə, biri göydə. Yəni, 8 ilaha ibadet edir. Qala, fəidə əsabəkə zurru, mən tədəu. Elə ki, dedi, sana bir zərər üz verir, bir ziyana düşürsən, bir xəta var, bir sıxıntıdasan, hasını çağırırsan? Qala, əlləzi fil səmə. Dedi, göydə olanı çağır. Qala, fəidə hələkəl məl, mən tədü'u. Dedir, malın mülkün tələf olanda kimi çağırırsan? Qala, əlləzi fissəmə. Dedir, göydə olanı. Qala, fəyəstəcibu ləkə vahdəhu və tüşrikuhu məhu. Dedir, sana bir, sən bir tək olanı, tək bir göydəkinə, yəni indi estağfurullah, bu əlimizdən işarə eləməyək. Tək, yani deyir, 8 ilaha ibadet edilir. Bir, 7'si yerinde, biri göyde. Göydeyi tekdi. Yanında ilçesi yoktu. Hüseyin'in dilinden danışır. Ve Resulullah da deyir ki, senin dualarını deyir, tək olan deyir, kabul edir. Sen de ona yoldaş koşursan.
arkasındaki söze bakın azizler. Erdeytahu fi şükri em tehafu en yaglibe aleyk. Ne düşünürsen deyir, sen ona elediğin şükürden o razıdır mı, yoksa birden geri üstüne çölme ihtimali var mı? Kale ve la vahideten min hati. Dedir ne onu ne bunu. Ne onu razı saldığımı, yani göğde dediğimi razı saldığımı düşünmürem. Ne de meselenin üstüme geleceğini düşünmürem. La ve la vahideten min hati. Hiç aslında düşünmürem, de bilmirem. Kale وَعَلِمْتُ أَنِّي لَمْ أُكَلِّمْ مِثْلُهُ. Ondan sonra deyir, Hüseyin deyir ki, ha, ben indiyene kimi beləsindən danı, heç belə bir adamla söhbət eləməmişdim. Yəni, heç kəsindən belə bir söhbət eləməmişdim. Hüseyin'in bura dan qeyliyirdi. Hüseyin'in. Qala, Resulullah sallallahu aleyhi ve sellem dedi, ya Hüseyin, ey Hüseyin, əslim təslim. Dedir, ey Hüseyin, İslamı qəbul elə, təslim ol. Qala, inna li qawman ve aşiratan fe mada aqul. Dedi ki, ki mənim qohumum var, qəbiləm var. Mən onlara nə deyərəm? Qala, qul Allahumma estehdike li urşide emri ve zidni ilmen yenfa'uni. Aleykəssalatu vesselam ya Resulallah. Deyir ki, mən İslam olsam, mənim qohum qərəbəm var, mən onlara nə deyərəm? Dua edəcək dirəzlər. Deyir ki, qul, deyir ki, yəni Resulullah deyir ki, Allahım, əstəhdikə li urşidə əmri, ya Rəbbi, məsələmi doğru yola yönətmək üçün səndən hidayət diləyirəm, səndən yardım diləyirəm. Məni doğru yola yönət ki, məsələmi rüşd üzrə, dost doğru, həqiqi, yəni kamil bir şəkildə həll edə bilim. وَزِدْنِ عِلْمًا يَنْفَعُونِ ve mana fayda verecek ilmimi artır ya Rabbi. فَقَالَهَ حُسَيْنْ فَلَمْ يَقُمْ حَتَّ أَسْلَمْ. Hüseyin de deyir, orada deyir, bu duanı deyir, okudu. Resulullah'ın öğrettiği duanı deyir, okudu. Yanından da deyir, iman elememiş, İslam'ı kabul elememiş deyir, kalkmadı. Yani yanından, Resulullah sallallahu aleyhi ve sellem yanından kalkanda deyir, iman elemişti. Fəqama ileyhi İmran. Oğlu deyir, qalıqdı. Fəqəbbələ rahasahu və yədeyhi və ricləyhi. Oğlu deyir, qalıqdı İmran. Atasının başından, əllərindən və əyəğindən, əxlərindən. Fələmmə rəadə əlikən nəbi sallallahu və səlləm bəkə. Resulullah da deyir, bunu görəndə deyir, sallallahu və səlləm ağladı deyir. Fəqalə. Fekale, bekeytu min sani'i İmran, dekhala Hüseyin ve huve kafir, ve felem yegum ileyhi İmran, ve lem yeltefit nahiyeten. Giren kardeşler. Deyir, məni bilirsiniz mi nə ağlatdı? Əsabına deyir Resulullah sallallahu aleyhi ve sellem. Hüseyin'in davranışı deyir, məni ağlatdı. Atası gələndə deyir, nə üzünə baxmadı, nə heç yönünü çevirmədi, heç ayağa da qalxmadı. Fələmmə əsləmə qada haqqahu fədəxələtid min dəlikə rıqqa. Atası deyir, İslam olandan sonra deyir, haqqını əda elədi, deyir. Ata olaraq haqqını deyir, əda elədi, deyir. Bu da deyir, mənim qəlbimdə bir riqqət yarattı. Fələmmə əradə Hüseyin ən yaxırca qaləli əshabihi. İmran deyir, Resulullah sallallahu aleyhi ve sellemin huzurundan Hüseyin. Hüseyin Resulullah sallallahu aleyhi ve sellemin huzurundan çıxmaq istəyəndə deyir. Əshabına dedi ki, qumu şəyi'uhu ilə mənzilihi.
Dedi kalkın bunu evine kadar müşayet edeyim. Felemme ahareca min suddel bab ra'atul Quraş fekalu sabaa. Felemme ahareca min suddetul bab. Kapının çerçevenin o kapının hissesi vardı azlar. O kapıdan çıkanda belə deyək da. Kapıdan çıkanda deyir Qureyşlər baxdı azıq. Fetefarraqu anhu. Və başından deyir dağılışdılar. Baxın əzizlər, iman belə bir şeydir. Və orada bu məqamda oğlu İmranın bir mənkibəsini sizə burada danışacağım. Həmin o İmran İbni Hüseyin əziz qardaşlar uzun müddət vallahi tam yadımda deyil, yalançı olaram deyin onu demeyeyim. Harsı biri 10 illərlə xəstə yatıb. Düz yataqda. Bu üzündən özünə çevrilə bilməyəcək qədər xəstə yatıb. Və bunun yanına gələn adamlar olurdu tabiindən, sahabədən. Bir nəfər bunun yanına gəlir bir gün. Belə İmran Hüseyinə baxır. Deyir, uvvay, uvvay. Bezmədi mi deyir, yorulmadı mı deyir. Bu əziyyət, yaman əziyyət çəkdi. Bu uvvay, uvvay deyir. İmran İbni Hüseyin deyir ki, niyə uvvay, uvvay deyir? Deyir, valla nə ki düzü deyir, sana yazığım gəldi. Yani sana ürəyim yandı. Sən yorulmadın mı? Sən nə qədər əziyyət çəkirsən? Bir belə. İmran İbni Hüseyin deyir ki, axşam sabah həm söhbəti mələk olan insan usanar, yorular mı? Bax, onlar elə insanlar edəzlər. Birimizin bir balaca dişimiz başımız ağrıyanda ıqqıltımız, zıqqıltımız, həkimlər, xəstələr, nə bilim, getmədiyimiz yer, əl atmadığımız vasitə qalmır. 10 illər, səhv eləmirəmsə 30 il belə, bax, belə bir yaddaşım mən aldatmasın, xəstə yatıb bu adam, İmran İbni Musa. Və yanına gəlib, ovvay, ovvay, yazığı gələn adama da deyək, sən nədən danışırsan? Bir adamın ki, axşam sabah həm söhbətin mələyi olar. 30 il yox, 40 ildə yatar vecinə doğmaz. O insanlar ilə insanlar edəzlər. Başqa bir hədisdə oxuyum, başqa bir kişi haqqında da oxuyaq, az qardaşlar. Bununla da inşallah yekunlaşıraq. Əxrəcə Əhməd an Əbi Təmimətil Həcmi an Raculun min qavmihi ənnə ətə Rasulullah sallallahu aleyhi ve sellem av qalə. Şəhiddir Rasulullah sallallahu aleyhi ve sellem və ətəhu Racul. Fəqalə. Adı çəkilməyən bir insanın insanı dəvət eləməsi haqqında danışır Rəsulullah sallallahu aleyhi ve sellem əzizlər. Əxrəcə Əhməd. İmam Əhməd rəvayət edir bunu. Deyir ki, bir nəfər dedi ki, mənim qövmümlə bir nəfər Rəsulullah sallallahu aleyhi ve sellemin yanına gəlib və yaxud Rəsulullah sallallahu aleyhi ve sellemin yanında şahid oldum buna. Yəni Rəsulullahın yanında bir tanımadıq, bir bilinmədik bir adam gəlib. Adı bilinmir. Bir adam dayanıb Rəsulullahın yanında. Məsələni izah edeyim sizə biraz. Bir adam Rəsulullahın yanında dayanıb. Bu zaman qövmdən, ərəblərdən tanımadığı bir adam gəlir. Adını demir, yəni adını bilmir. Bir adam gəlir Rəsulullahın yanına. İndi bu Rəsulullahın yanında, əvvəlcə Rəsulullahın yanında olan adam danışır ki, gəldi və Rəsulullaha nə dedi? Əntə Rəsulullah. Sən Rəsulullahsan mı? Rəsulullahdan soruşdu deyir. Əv qalə əntə Muhammed. Ya da dedi ki, Məhəmməd sən Sami. Fəqalə. Rəsulullah sallallahu aleyhi ve sellem dedi ki, nəam. Demi, bəli, mənim. Qalə, mə tədru. Dedi, nəyə dəvət edirsən? Qalə, ədullahə əzzə və cəl vahdəhu. Dedi, mən bir tək şərki olmayan Allaha dəvət edirəm. Mən idə kənə ləkə durrun fədəavtəhu kəşəfə ankə. وَمَنْ اِذَا أَصَابَكَ عَامٌ فَدَعَوْتُ أَنَبْتَ لَكَ وَمَنْ اِذَا كُنْتَ فِي اَرْدٍ فَقْرٍ فَأَدَلَلْتَ فَدَعَوْتَهُ رَدَّ عَلَيْكَ Kafir indi. Deyirəm, bunu düz alınmadı. Başa qayda tərcümə ilə gəlirəm. Deyir, nəyə dəvət edirsəm? Deyir, bir tək Allaha dəvət edir. Mən idə kənə ləkə durrun fədəavtəhu kəşəfə ankə. O varlığa, o Allaha, o ilaha
dəvət eləyirəm ki, sənin bir ziyanın olanda, sən bir ziyana düşəndə, sən onu dua edib çağırdığın zaman sənin problemini həll edir. Və mən izə əsabəkə am fədəavtəhu ənəbtələkə. Elə ki, bir şiddətə, aclığa, belə bir şeyə rast gəldinsə, sən onu dəvət edir, dua edirsən ona, o sana cavab verir. وَمَنْ اِذَا كُنْتَ ف۪ي اَرْضِ قَفْرٍ Ve bunu fakr okumuştum. وَمَنْ اِذَا كُنْتَ ف۪ي اَرْضِ قَفْرٍ فَاَدْلَلْتَ فَدَعَوْتَهُ رَدَّ عَلَيْكَ Üssüz, işsiz, tozsuz, yani işsiz bir sehrada, bir çölde olduğun zaman yolunu azarsan ve azdığın zaman dua edersen ve o da seni geri yoluna düzeldi. Bak ben ona davet edirəm deyirsən. فَاَسْلَمَ الرَّجُلْ Adam bir yerinde iman elədi. Sümme qal. Ondan sonra dedi. Avsini ya Resulallah. Ondan sonra dedi ki ya Resulallah bana bir tövsiyə elə. Qala. La tesubbenne şey'a. Deyir Resulullah sallallahu aleyhi ve sellem dedi. Heç nəyə söylə. Baxın əzlər. Resulullah sallallahu aleyhi ve sellem'in belə çox, çox incə bir tərbiyə üsulu var idi. Hər kəsə ona lazım olan tərbiyəni verirdi. Adamın biri gəlir deyir. La taqda. Adamın biri gəlir bir başqa söz deyir. Buna da nədir? Lə təsubbənlə şeyə. Heç nəyə söymə. Görünür ki, adam çox söyüşkən adammış. Əvqalə, əhədə. Ya da deyir ki, heç kəsə. Yəni, rəvayət eləyə yadından çıxardır. Deyir, bilmirəm. Heç nəyə mi? Heç kəsə mi? Qətiyyən söymədir. Qalə, fəmə səbəbtu bəirən vələ şətən muzə əvsən Rasulullah sallallahu aleyhi və səlləm. Deyir, o da deyir ki, Resulullah sallallahu aleyhi ve sellem onu deyəndən sonra nə keçiyə, nə dəviyə söylemədi. Heç söylemədi. Belə əzizlər, cüman eləyirəm ki, bugünkü cümlədə Hayat-ı Səhabədən bu yetər. Allah subhanahu ta'ala cümləmizin axır aqibətini xeyr eləsin. Allah sizlərdən razı olsun. Çox bərəkətli bir söhbət olduğunu cüman eləyirəm. Elə bir sual da yazmıyırsınız. Odur ki, Allah sizlərlə razı olsun, sağollaşaq. Və əxir davana, subhanə rabbikə, rabbil izzət ammə yəsifun, və sələmə rəl-mürsəlin, və alhamdülillə rabbil aləmin, və sallallahu aleyhi və səyyidə Muhammed və alə əlihə və səhbə cümə'in. Səlamu aleykum və rəhmətullah.